Hoş gördük izleyiciler. İyulun 1-də qonşu Rusiyada referendum keçirildi. Konstitusiyanın təxminən 46 maddəsində dəyişiklik keçirildi və əsas dəyişikliyin səbəbi nədən ibarət idi? Bax, biz bunun haqqında bugün danışmaq istəyirik. Hazır ki, Prezident Vladimir Putin bir daha öz hakimiyyətini 36 il müddətinə uzatdı. Bu, Rusiyanın da Sovetlər Birliyində dövlətçilik tarixində bir rekord sayılır. Yəni, Putin təxribatı, belə deyək, davam edir. Hakimiyyətdə qalmaqla bağlı, hakimiyyəti idarə etməklə bağlı. Amma Rusiya bizim üçün, Rusiyada baş verən proseslər bizim üçün nəyə görə önəm kəsb edir? Təbii ki, orada yaşayan milyonlarla soydaşımıza görə, vətəndaşlarımız var orada. Rusiya bizim aşağı-yuxarı yaxın şimal qonşumuzdur. Azərbaycanın yaxın-uzaq keçmişində baş verən bütün siyasi proseslərdə Rusiyanın birbaşa müdaxiləsi olub. Elə Qarabağ münaqişəsi kimi, Qarabağ dərdimiz kimi. Bugün biz Rusiyada baş verən proseslər haqqında danışacağıq. Az sonra qonağımızla bərabər. Əziz izləyicilər, proqramımızın qonağı internet məkanından xüsusilə sizin yaxşı tanıdığınız tanınmış jurnalist Fuad Abbasovdur. Fuad bəy, xoş gördük. Xoş gördük. Yəqin ki, Rusiya haqqında danışarkən Azərbaycanda bir neçə ünvan var ki, onlara müraciət edəcəyik. Yəqin başında da siz gəlirsiniz. Çox sağ olun. Təşəkkürlər. Nə baş verir Rusiyada? Bax, referendumun sonucunu siz necə dəyərləndirirsiniz? Mən biraz verilişin əvvəlində bu barədə məlumat verdim. Bəlkə də qərəzli görünə bilər, amma gerçəkdən fikirlərimiz sizə düşürmü? Yəni, başda onu söyləyim ki, referendumu biraz paxıllıqla baxdım. Niyə paxıllıqla? Çünki biz şəxsən, necə deyərlər, saxtakarlıqla üzləşmiş bir millət vəkili namizədləri olaraq elə bir seçki mexanizminin Azərbaycana da gətirilib, millət vəkili seçkilərinin 4 ləğv olmuş dairədə keçirilməsini, yəni ki, təhlükəsizlik önləmləri alındıqdan sonra və nəhayət ki, Millət Məclisimizdə bu yetişməyən 4 millət vəkilinin də seçilməsini arzu eləyərdim, amma nədənsə gecikir. Amma digər tərəfdən, bütün dünya ictimaiyyətinin də nəzarətindədir bu referendum. Putin əvvəlki çıxışlarında, istər xalqa müraciətində, istər jurnalistlərlə mətbuat konferansında dəfələrcə demişdi ki, Rusiya qanunvericiliyinə zidd bir şəkildə təkrar prezident seçilməyəcək. Və biz bunu Medvedevin nümunəsində gördük. Yəni, Putinin iki dönəm ard-arda sürəsi bitdikdən sonra Medvedev seçildi. Ondan sonra Putinin yenidən konstitusiya haqqı oldu. Amma bu arada nələrsə bir şey dəyişdi ki, Putin belə bir addıma, qeyri-qanuni və bütün dünyanın mənfi, negativ qarşıladığı belə bir addıma yol verdi. Mənə elə gəlir ki, Rusiyadan da aldığım məlumatlara dayanaraq bunu deyirəm ki, Putinin əlində çox ciddi bir səbəb var və bu səbəb Ukrayna problemi ilə əlaqədədir. Yəni, Ukrayna problemi ilə nə əlaqədədir? Hər kəsin bir teoriyası var, hər kəsin bir nöqtəyi nəzər var. Mən sadəcə olaraq buna daha çox inandığım üçün bunu sərgiləyirəm. Hamıya məlumdur ki, Ukraynada Malaziyaya aid Boeing düşürüldü. Ukrayna tərəfi Rusiyanın üstünə, Rusiya tərəfi Ukrayna tərəfini günahlandırır və nəticədə biz gerçəyin nə olduğunu hələ də bilmirik. Amma Haqada çox ciddi bir sübut var əmrin bilavasitə Putin tərəfindən verilməsi haqqında. Bu çox böyük iddia oldu. Və əmr Putin tərəfindən verilibsə, Putinin prezidentlik sürəsi başa çatan kimi Slobodan Miloševiç olsun, digər insanlığa qarşı günah işlətmiş prezidentlər olsun, onlar kimi Putin də həbs və bəlkə də edam gözləyir elə həbsxananın içində. Buna yol verməmək üçün Putinin komandası oturub fikirləşib ki, biz neyiniyək ki, vaxtımızı daha da uzadaq. Və Valentina Tereshkovanı, hər kəs çox bütün dünyada ilk qadın kosmonavt kimi tanıdığı bir millət vəkilini görəvləndirdilər, sən bunu səsləndir, biz də sən... Biraz Azərbaycan variantına oxşadı. Yəni, bilirsinizmi, dünya praktikasında belə bir şey yoxdur, onu deyə bilərəm. Artıq hansı varianta oxşadı? Yəni, fakt budur ki, 2036-cı ilə qədər Putinin prezidentliyi reallaşır. Bu da, yenə verilişimizin əvvəlində dediyim kimi, Rusiya tarixində bir ilkdir. Sizcə, bu yaxınlarda
Mikhail Saakashvili'nin Gordon'la çok meşhur bir müsahibesi yayıldı. Azerbaycan'da da çok ajotaj yaradan bir müsahibe oldu. Sizce bu müsahibenin yayılmasıyla ve Putin'in yeniden prezidentliğe, prezidentlik dönemini uzatması arasında bir ne deyirler, bağlılık var idi mi sizce? Elbette ki bağlılık var. Bunu Gordon özü şahsen söyledi. Saakashvili'ye sual verdi. Sizce biz Putin hakkında danıştığımız yerlere o bakır mı diye sual verdi. O dedi ki elbette ki bakır. O her şeye bakır. Hatta hansısa bir restoranda oturup Putin'e karşı bir söz dediğimi de ona çattırırlar ve ondan narazı. Hatta prezident olmadığım şəraitdə belə. Bəli, bəli. Yani Putin her şeye bakır, her şeyi görür. Onun için mənə elə gəlir ki bu şəraitdə iki necə deyirlər, keçmiş Sovet ölkəsinin nümayəndəsi Ukrayna və Gürcüstan bir araya gelip dünya ictimaiyyətinə Putin'in görünmeyen tərəflərini açıkladılar. Yani medalın arka yüzünü gösterdiler ki Putin'in ne kadar qəddar, insafsız, ne kadar acımasız bu yönlerini gösterdiler. Yani ki bir Putin'i tanıtırlar bize. O biri Putin'i de Saakashvili'nə Gordon tanıttı. Ve bir mesaj da Rusya xalqına gönderildi. Baxın kimi seçeceksiniz. Fuad Bey, tabii ki ben qeyd etdim bayaqları. Rusya bizim için aşağı yukarı, özellikle son 200 ilin tarihinde Azerbaycan'da ne baş veribse, bir avasıda Rusiyanın müdaxiləsiyle baş verib. Azerbaycan'da etnik meseleleri son illerde kaldırması, Qarabağ meselesinin bu kadar uzanması, Rusiyada soydaşlarımız yaşayır, onların tabii ki orada, belə deyək, çörəkləri Rusiya bazarlarından çıxır, bunu inkar edə bilməli. Amma aşağı yuxarı zaman zaman onları da deportasiya edərək Azərbaycanda müəyyən destabilizasiya yaratmağa çalışması. Bütün bunlar bizim üçün Rusiyanın önəmini artırır. Nəyə görə artırır? Rusiyada nə baş verəcəksə Azərbaycanın taleyi də bir mənalı şəkildə artıq ona bağlıdır. Bax bu proseslərdən sonra 2036-cı ilə qədər Putinin prezident olaraq qalacağı şəraitdə Rusiyanı nə gözləyir sizcə? Bilirsiniz mi, mən yenə də Saakashvili'nin intervyusuna qayıtsaq, Saakashvili'nin dediğiyle razıyam ki, 2036'ya kadar yetmez. Yetmez. Artık onun resursu bitib. Yani olsa olsa bir il, iki il dayanar ya da dayanmaz, çünkü reytinglər çok aşağıda. Ve çok ciddi bir şekilde reyting kaldırıcı bir vəsait veya vasitə tapsalar, o başka mesele. Ama bu reytinglər Putin çok gedmez. Ama o ki, qaldı Azərbaycana müdaxilə məsələsində, tamamilə düz buyurdunuz. 250'den artık biz buna dözürük ve bundan sonra da yani bir 10 il daha veya 16 il daha dözelmeyik sual altındadır. Çünkü Qarabağ meselesi artık herkesin xirtdeyindədir. Eləcə də bizim hakimiyyətin. Oraya gelmiş həmvətənlərimizin problemleri çok vacibdir ve mənə şəxsən elə gəlir ki bunu da bir neçə gün əvvəlki canlı yayın vasitəsilə Rus dilində, Rus ictimaiyyətinə və Rusiyada yaşayan azərbaycanlılara çatdırdım, təxribatlara getməsinlər deyə. Mənə elə gəlir ki, Rusiyada, ələxsus Rusiya vətəndaşlarını, vətəndaşlığını qəbul etmiş azərbaycanlılar başda olmaqla, Azərbaycan vətəndaşlarını da Rusiya Azərbaycana qarşı çox mahir bir şəkildə istifadə edir. Yəni, burada əsas əlimdə olan səbəb nədən ibarətdir? Bir xarici vətəndaş, ərkəndə bir deyil, minlərcədir. Bir xarici vətəndaş ölkəni tərk etmək istəyirsə, qapılarını açıb bıraxarsan. Bilmirəm, siz Azərbaycan Rusiya sərhədində olmuşsunuz yoxsa yox. Yəni, Rusiya sərhədi açıb bıraxdıqdan sonra da bir neytral teritoriya var, neytral bölgə var. O neytral bölgəyə girən Azərbaycan vətəndaşını Azərbaycan qəbul etməsə, biz Azərbaycan sərhədi bağladı, qəbul etmədi deyə bilərik. Ama indiyənə qədər Rusiya sərhədi açsın, Azərbaycanlıları neytrala bıraxsın. Neytralda da çok uzun. Nə marağı var Rusiyanın bunda? Mənim fikrimcə, ya Rusiyanın bugünkü iqtidarının və yaxud da ki Rusiyanın bugünkü iqtidarında kök salmış ermənilərin və yaxud da ki, üçüncü variant var, Azərbaycandan gələn əmirlər üzərinə Rusiyada müəyyən bir qism iqtidar içində olan İstər generallar, istər güc nazirliklərinin nümayəndələri Azərbaycanda destabilizasiya yaratmaq üçün dəridən qabıqdan çıxırlar. Onun üçün də ən başlıca, ən yaxşı metod orada toplanmış Azərbaycan vətəndaşlarıdır. Yəni bunlar əlbəttə ki bunu planlamamışlar. Gəlin koronavirus eləyək, vətəndaşları ora toplayaq, ondan sonra vətəndaşlar keçə bilməsin və öz ölkəsinin iqtidarından narazı. Bunlar planlanmıyor. Bunlar sadəcə olaraq mövcud hadisəni öz maraqlarında istifadə edirlər. Elementar bir misal göstərim. Keçən il bu vaxtlar jurnalist Fuad Abbasov məhkəmə qərarı ilə ölkəni tərk etdi. Elə ona gəlmək istəyirdim. Bəli.
Yani sualınızı yaşamız. Alalım eğer sualınız varsa ondan yok, sonra. Yok, öyle sualım bundan ibaret değil. Siz de emin o günleri yaşamışsınız. Yani elbette müqayisə etmək istemezdim. Ama her halda sizin de yaşadıklarınız Rusya tarafından bir rezalet idi. Yani hem hüququn dəfni idi. Necə ki biz bir yolu seçkilərində de Rusiyada növbəti dəfə hüququn qanunun dəfninin şahidi olduq. Sizin həbsinizdə, sizdən öncə orada başqa bir soydaşımıza qarşı Daxili İşlər Naziri tərəfindən göstərilən şorlu Orxan Zeynalova və nəhayət iyun ayında bizim yüzlərlə soydaşımıza qarşı Dağıstan Muxtar Respublikasının ərazisində, bizim Dəmir Qapı Dərməndə, yəni bunun da bəlkə bir bizə tarixi mesajı var idi ki, biz sizi öz atababa yurdunuzda belə əzərik. Bir şeydən biz millət olaraq üzüldük buna. Təbii ki, siz onu keçən il yaşadınız. Səhv etmirəmsə, may ayı idi. Keçən il may 17-də tutuqlanıb, iyun 25 tarixində deport edildim. Mən istəyərdim ki, bax, bir paralellik aparaq bu olaylarla. Çox yaxşı misal göstərdiniz. Orxan Zeynalov, Birilova məsələsində bir prob, yəni bir test məsələsi idi. Bir test edək. Görək, azərbaycanlılar buna nə qədər duyarlı qalacaqlar. Orxan Zeynalovu səfirlik və rəsmi nümayəndələrin xaricində Azərbaycan vətəndaşlarının müdafiə eləməsini görmədik. Görmək. Açıq bir şəkildə. Nə diaspora səviyyəsində, nə ictimaiyyət səviyyəsində sıfır. Heç bir ictimai qınaq olmadı. Hərçənd, siz onda Moskvadaydınız. Mən Moskvadaydım, hər şeyi yaxından takip edirdim. Və Polad Bülbüloğlunun çıxıb bəzi kanallarda çıxışından başqa ki, Azərbaycanlarla Rusların arasında çox məişət problemləri var, amma bu niyə bu qədər böyüdü? Deməli kimisə marağı var. Bu bir test. Bəs mövqeyi qoyub zaman-zaman Polad Bülbüloğlu bu məsələlərdə. Orxan Zeynalov da Polad Bülbüloğlundan başqa heç kim danışmadı. Aha. Televiziyalara çıxıb şəxsən bununla əlaqədar açıqlama elədi ki, Fransa'da, Almanya'da, İtalya'da nə qədər millətlər son iki ildə Azərbaycan səfiri ilə bağlı münasibətlər bir mənalı deyil. Yəni, əlbəttə ki. Yəni Polad Bülbüloğlunu susmaqda ittiham edir. Bunu orada yaşayan soydaşlarımızla bağlı, bununla bağlı təpki var. Mütləq ona da toxunacağam. Ondan sonra Fuad Abbasov testi ortaya çıxdı. Və o zaman başı aşağı əyilib, əlləri arxaya qandallanmış, sanki bir terrorist kimi tutulmuş Fuad Abbasovu hər kəs Azərbaycanı təmsil edir, başı aşağı əyilən Fuad Abbasov deyil, Azərbaycandır dedilər. Yenə də oradakı diaspora, ictimaiyyət, yəni çox sağ olsunlar, insanlar nəsə bir sözünü deyəcək şəkildə ayağa qalxdılar, istər Qızıl Meydanda, istər Saxarov Meydanda söz dedilər. Amma 3 milyonluq diasporadan 1% çıxsaydı, o çox böyük bir miqdar, 3000 nəfəri. Biz 3000 nəfəri görmədik. Biz 30-40 nəfəri gördük. Maksimum 300 nəfəri gördük Saxarov meydanında. Və sizdə? O da bir test idi. Bəli, amma bir şeyə diqqətinizi çəkirəm. Rusiya tuta bilər hər hansı bir səbəbə görə. Tutaq ki, viza, miqrasiya qanunvericiliyi pozulubdur. Və qanunvericiliyin qərarı, məhkəmə qərarı, hansı ki onu prezident də təxirə sala bilməz. Məhkəmə qərarı bunu deport eləməkdir. Necə ki bir il əvvəl Fuad Abbasov, eləcənə də bugünkü gündə yüzlərcə Azərbaycanlı, bunlar getməlidir, xarici vətəndaşdır, amma onları bıraxmır. Niyə bıraxmır? Baxır, Azərbaycanda ictimai qınaq var. Və o ictimai qınaq Putinə qarşı deyil, Rus məhkəməsinə qarşı deyil, eləcənə də Rusiyanın hüquq mühafizə orqanlarına deyil, Azərbaycana qarşıdır. Deyirlər, qoy biraz qalsın. Burada bir başqa yanaşma da var. Deyir ki, o indi dırnaq arası da olsa və yaxud da rəqibdir, düşməndir, bizim ondan gözləntimiz yoxdur. Onun bizə zaman-zaman, əsrlər boyu münasibəti bu olub. Sən öz xalqına, millətinə sahib çıxmalısın. Belə bir yanaşma. Tamamilə düz buyurursunuz. Mənim buradakı çıxışım heç bir şəkildə Azərbaycanın yerli nazirliklərinin, komitələrinin və yaxud da ki, səfirliklərinin üstündən cavabdehliyi atmır. De. Onlar bir mənalı şəkildə çıxıb sərt bir şəkildə öz sözünü deməkdir. İstər Xarici İşlər Nazirliyi nota göndərmək vasitəsilə, istər səfirlik, istər diaspora komitəsi. Yəni bunların sözü qəti bir şəkildə olmalıydı. Amma biz Azərbaycanda bilirik ki, heç bir nazirlik, komitə, səfirlik və digərləri, necə deyərlər, başından üst daha yüksəyə atlana bilməzlər. Yəni ki, onların patoloku, çatısı, damı bir səviyyəyə qədərdir. Ondan sonra yuxarı icazə almaq lazımdır. İcazələri də biz bilirik ki, çox vaxt bir nəfər qərar verir. Onun üçün şəxsən mənim fikrim ondan ibarətdir ki, Rusiyanın daxilində o güclər ki var Azərbaycana müdaxilə eləmək istəyən, onlar ya Azərbaycana müdaxilə eləyib də birbaşa müdaxilə eləyə bilməyən ermənilərdir, hansı ki Ermənistan Azərbaycana birbaşa heç cür müdaxilə eləyə bilməz, Rusiyadakı Azərbaycan vasitəsilə dolaylı yolla hakimiyyətə təzyiq göstərmək, qarşılıq yaratmaq,
her hansı bir şekilde burada bir necə deyirlər heyecan yaratmak istəyir. İkinci bir variant Azərbaycan özündə Rusiyaya bağlı olan və Rusiyada sözü keçən, Rusiyaya necə deyirlər əmirlər verəcək şəkildə güclü olan qruplar var. Hansı ki deyirlər qarışdır ortalığı. Vətəndaşdır, qoy qalsın bura. Yəni son Dərbənd olayları da. Mən onu elə fikirləşirəm ki, Dərbənd olayları daxil olmaq üzərə orada qalan Azərbaycan vətəndaşlarını orada daha da çox tutmağın səbəbi hansı ki biz bunu may ayından etibarən canlı yayında 20 min 30 min nəfər baxır. Mən əminəm ki o 20 min 30 min nəfərin arasında səfirlik, diaspora və digər nazirliklər də var, Xarici İşlər Nazirliyi. Amma fəaliyyət sıfır. Niyə? Çünki yuxarıdan əmir gəlmir. Çox maraqlıdır Fuad bəy. Mənim bir tələbə yoldaşım dünən yazmışdı ki, 57 gün Rusiya-Azərbaycan sərhədində qaldım. Geri qayıtdım, Azərbaycan bizi qəbul etmədi falan. Amma sizin dediklərinizlə bir paradoksallıq var burada. Yəni, o deyirdi ki, Azərbaycan qəbul etmədi. Bəlkə siz belə fikir var ki, yəni orada olanlara, bəlkə də Rusiya tərəfində deyiblər ki, sizi Azərbaycan qəbul etmir, amma özlər də bıraxır. Tamamilə düz buyursunuz. Orada yaşayanların, yaşayan deyil, məskunlaşmış şeydə, orada yaşamırlar. Demək olar ki, hamısına... İstər polis əməkdaşları, istər səhət qoşunları, kim olursa olsun deyir ki, sizi Azərbaycan qəbul eləmir. Yəni, bunlara sanki bir instruksiya verilir və yaxud da ki, bunlara belə bir məlumat verirlər daxili rasiyayla və s. Siz deyin ki, sizi Azərbaycan qəbul eləmir. Amma Rusiya qapılarını açıb bunları neytrala bıraxdıqdan sonra Azərbaycan qəbul etməməsi tamamilə düzdür. Amma bir məntiq olaraq bu sərhədi keçməsi üçün gələk birinci Rusiyanı keçsin, sonra Azərbaycan qəbul edəsin. İndi orada həbs olanlar var, hətta ölüm anları da var bununla bağlı. Onların taleyi necə olacaq? Həbs olanların taleyini mənim aldığım məlumatlara görə səfirliyin göndərmiş olduğu hüquqşünaslar həll edir. Yəni bununla əlaqədar olaraq necə bir il əvvəl hüquqşünas göndərmişlər Karolyov şəhərindəki təcridxanaya eyni şəkildə Dərbəndə səfirlik. Sizlə bağlı göndərdiklər. Mənlə bağlı. Hətta mənim öz vəkilimdən əvvəl səfirliyin vəkili gəlmişdi. Eləcənə də Dərbənd şəhərinə vəkillər göndəriblər və oradakı Azərbaycanlıların heç bir günahı olmadığını və tez bir zamanda bıraxılmasını tələb edirlər. Mənim aldığım məlumata görə bir neçə nəfər bıraxılıbdı. Amma yenə də Rusiyanın cinayət hüququnun tam olaraq hatırlamıram hansı maddəsinə görə, yəni hakimiyyət orqanları müqavimət göstərmə cinayəti üzrə onlar 8 ildə 10 ilə qədər bəziləri bəlkə də məhkum ola bilər. Və bunu da yenə də bir canlı yayın vasitəsilə xəbərdarlıq elədi ki, bu da Azərbaycanda müəyyən narazıçılığa səbəb ola biləcək bir mövqeydir. Dağıstanda, İnguşetiya, Çeçenistan, har olursa olsun, cənub bölgələrində, Rusiyanın cənub bölgəsində hüquq mühafizə orqanlarının fəaliyyətini açıq bir şəkildə telefona çəkmək mümkün deyil. Olsa da əlindən alıb, ya telefonu sındırarlar, ya da özünü sındırarlar. Aynen. Mən burada bir məqama toxunmaq istəyirəm ki, o insanlar ki, orada sürütlənib, üzləri də gördünüz, kimlikləri də məlumdur və o insanların taleyini başda Azərbaycandakı ombudsman, insan hüquqları üzrə ombudsman olmaqla Rusiyadakı ombudsman həll etməlidir. Niyə? Çünki bunlar hüquq mühafizə orqanları tərəfindən döyülüb və daha sonra təcili yardım çağırılmaq əvəzinə yerlə sürüklənirlər. Bu, bütün dünyada görülməmiş bir şeydir. Heç bir müqavimət göstərməyən adamı yerlə sürükləyib sonra təpikləmək. Yəni, insan haqlarının ən aşağı səviyyədə göstərgəsidir. Onun üçün mənə gəlir ki, burada yeni dəyişdi zaten, keçən ildən yeni ombudsman təyin olundu. Yeni ombudsman Rusiyadakı ombudsmanla əlaqə saxlayıb o iki nəfərin taleyini dəqiqləşdirməlidir. Hardadılar, yararlılıq səviyyəsi nədədir? Çünki belə bunu kökündə həll etməsələr 2 ay, 3 ay, 5 ay sonra bunu yenidə istifadə edəcəklər. Bizim verilişimizin sonlarında 5 dəqiqəmiz qalıb. İki buyurun, sualım var idi. Buyurun, buyurun. Təbii ki, orada bizim 2 milyondan artıq soydaşımız yaşayır. Rusiyada baş verən proseslərdə bizim soydaşlarımız da təsirlənirlər. Siz bayaqları verilişin əvvəlində səhv etmirəm dediniz ki, mən bir haqqı tapdanmış deputatlığa namizəd olaraq oradakı seçkiləri bir paxıllıqla izlədim. Bir şeydən mi orada normal seçkilər keçirildim? Çünki çox ciddi seçkiyə təpkilər var idi. Hətta kommunistlərin təpki göstərdiklərinin şahid oldum ki, baxmayaraq ki, Putin özü Sovetlər Birliyini bu və ya digər şəkildə bərpa etmək istəyir. Kommunistlər özü belə təpki göstərdilər. Siz seçki ilə bağlı necə düşünürsünüz? Bilirsiniz mi? Orada sadəcə olaraq texniki prosesə paxıllıq elədim. Yəni, madəm əlində spirt, dizinfeksiya,
üzündə maska şəklində arada məsafə saxlamaqla səs vermək olursa, biz də onu eləyəyik. Necə ki, İranda da keçirdilər. Eyni şəkildə biz də keçiriblər. Amma o ki, qaldı seçkinin demokratik yöndən, hüquqi yöndən qiymətləndirilməsi heç bir demokratiyaya, heç bir hüquqa sığmayan rəzalət bir seçkiydi. Onu bütün dünya deyir. Bunu sadəcə olaraq Rusiyanın iqtidar tərəfdarları və yaxud Rusiyanın iqtidar yanında mətbuatından xaricində heç kim tərifləmir. Bütün dünya Rusiyadakı bu referendum, konstitusiya dəyişikliyi referendumu növbəti dəfə rəzalət bir seçki oldu. Doğru. Biz təbii ki, bugünkü verilişimizin əsas qayəsi, əsas mahiyyəti dövlət olaraq, millət olaraq Rusiyada yaşayan soydaşlarımıza sahib çıxma mahiyyətlidir. Bizim ümumiyyətlə bu cəhətdən biraz bəxtimiz gətirməyib ki, dünyada yaşayan soydaşlarımıza sahib çıxma baxımından dövlət olaraq biraz iradəsizlik ya bu məsələdə əsaslı addımlar atmaqda çətinlik çəkirik. Belə başqa bir soydaşımızın da bugün Türkiyədə yaşadığı olaylar, baxmayaraq ki, Türkiyə vətəndaşıdır. Nəyə görə bu sualı sizə vermək istəyirəm? Zaman-zaman Mübariz Məsimovla bağlı sizin açıqlamalarınızı görürük. Bu sayədə sizi də əlinizdən gələn eləyirsiniz. Verilişimizin sonunda təbii ki, Mübariz bəyi unutmadıq. Əlbəttə ki. Mən istəyərdim ki, son olayları, Mübariz bəyin işi ilə bağlı son gəlişmələri sizdən eşitmək istəyərdim. Son gəlişmə hər kəsin bildiyi 15 sentyabrda olacaq məhkəmə prosesidir. Hər kəs o məhkəmə prosesini gözləyir. Hər kəs o məhkəmənin çox gec tarixdə olacağına acıqlanır. Niyə bu məhkəməni iyulda eləmirlər, sentyabra salıblar? Və Mübariz özü də bununla əlaqədar çox inamlı bir şəkildə məhkəmədən bəraət qazanacağını və azadlığa çıxacağını söylədi. Çünki Türkiyənin məhkəmə ədalət sisteminə güvəndiyini dəfələrcə söyləyibdi. Biz hamımız 15 sentyabrı gözləməyə məcburuq. Yəni, Türkiyənin bir hüquq sistemi var. Koronavirusla əlaqədar olaraq bütün məhkəmə prosesləri vaxtını dəyişdirir. Prosedur qaydalarda müəyyən qanunsuzluğa yol verilməsi iddiaları var. Sizin bu barədə məlumatınız var mı? Əlbəttə ki, əlbəttə ki. Prosedur qaydaları, yəni bir insanın gəlib gecə ilə, bazar günü gecə ilə, üzr istəyirəm, səhər saatlarında evindən götürülüb əmniyyətə aparılması, orada 3 gün tək başına karçerə bənzər bir otaqda tutulması, ondan sonra gecə ilə Silivri cəzaevinə aparılması, bütün bunların hamısı prosedur qaydaların pozulmasına bərabərdir. Ondan əlavə məhkəmə prosesində çox prosedur pozuntulara meydana gəldi. Məsələ, Mübariz Məsimovun müdafiəsi heç dinlənilmədi. Sadəcə olaraq ittihamçı tərəf dinlənildi və onların ifadəsi üzərində Mübariz Məsimov Əmniyyət Müdürlüyündən cəzaevinə göndərdi, Silivri cəzaevinə, bir də gecə saatlarında. Niyə? Çünki səhər saatlarında varsa, bəlkə də kimsə buna etiraz edə bilər, kimsə qarşısına çıxa bilərdi. Yəni ki, ümumiyyətlə, mənə elə gəlir ki, Mübariz Məsimovun vəkilləri bununla qədər daha çox məlumatlıdır. Amma çox müəmmalı bir məsələ var ki, heç bir vəkil açıqlama vermir. Yəni, istər Türk mətbuatının, istər Azərbaycan mətbuatının çox sayıda sualı var, amma nədənsə vəkillərin məlumat verməsi biraz zəifdir. Bu da bir düşüncə yaradır. Niyə vəkillər danışmırlar? Yəni, biz jurnalistlər hər şeyi öz təxminlərimiz üzərinə qura bilməyik. Biz təxmin edirik. Biz proqnoz edirik, amma vəkilin bildiyi dəqiqdir. Çox təşəkkürlər, Fuad bəy. Siz danışdıqca 15 sentyabr tarixi, bəlkə də tarixin ironiyasıdır. 15 sentyabr tarixi Türkiyə-Azərbaycan dostluğunun, qardaşlığının, vəfa borcu olmasının bir şərəfli tarixidir. Bakının azad olunduğu gündür. Nur Paşa öndərliyində deməli, Türk İslam ordusunun, Qafqaz İslam ordusunun, Mürsəl Paşanın, Xəlil Paşanın Azərbaycanı azad etdiyi gündür. Bəlkə də mən də deyirəm, bu tarixi qanuna uyğunluqdur ki, Mübariz Məsimov da məhz həmən günü Türk ədalətin tərəfindən azad olunacaq. Biz bu bir arzudur. Azərbaycan olaraq, bəli, Azərbaycan toplumu olaraq dəfələrlə Türkiyə ədalətinə inandığımızı demişik. Bugün də bu veriliş vasitəsilə deyirik və sizə təşəkkür edirik. Çox bugün biz çox fərqli, amma mahiyyətcə eyni olan soydaş mövzusunda danışdıq bugünkü verilişimizdə. Sizə təşəkkür edirik. Çox sağ olun. Əziz izləyicilər, 24 dəqiqəlik proqramımızın daha bir bölümünün sonuna gəlib çatdıq. Sağ olun, sağlıqla qalın.